Davam edirik, əziz tamaşaçılar, Teleseheri izləyirsiniz və biz hazırda yeni xidmətdən danışacağıq ki, burada xüsusi həssas qrupdan olan uşaqlar üçün xidmət göstəriləcək. Söhbət Əmək və Əhalinin Sosial Müdafiəsi tabeliyində, Nazirliyinin tabeliyində olan Sosial Xidmətlər Agentliyinin yeni, yəni Bakı şəhərində yeni bir ixtisaslaşmış sosial xidmət mərkəzindən gedir ki, artıq öz fəaliyyətini başlayıb və geri gəlmişkən ay ərzində də burada bildirilir ki, 80-ə yaxın, deməli ay ərzində 80-ə yaxın uşağa xidmət göstərmək. Bu uşaqlara xüsusi diqqət vacibdir və xüsusi diqqətlə yanaşı onların inkişaf etməsi üçün başlarında gərək peşəkar şəxslər olsun. Elə onun üçün də burada sosial işçi, psixoloq, loqoped, sosial pedaqoq və uşaq inkişafı üzrə mütəxəssislər də mövcuddur. Dəyərində hər ətraflı sürətimizdən izləyək. Uşaqlar üçün yeni sosial xidmət mərkəzi fəaliyyətə başlayıb. Paytaxtın Nərmanov rayonunda Aşıq Alı küçəsi ünvanında yerləşən mərkəzdə sosial işçi, psixoloq, loqoped, sosial pedaqoq və uşaq inkişafı üzrə mütəxəssislər tərəfindən 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxslərə reabilitasiya xidmətləri göstəriləcək. Qeyd edeyim ki, agentliyin yeni ixtisaslaşmış sosial xidmət mərkəzi bu sahədə fəaliyyət göstərən sayca 3-cü mərkəzi. Daha əvvəl Abşeron və Sabunçu rayonlarında da ixtisaslaşmış sosial xidmət mərkəzləri fəaliyyətə başlayıb və bu mərkəzlərdə də məhz 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxslərə xidmətlər göstərilib. Həmin ötən dövrdə bu xidmətlər 500 ədək uşağı əhatə edib və o uşaqların reabilitasiyası artıq başa çatıb. Hazırda 139 uşaq müvafiq xidmətlərlə təmin edilir. Yeni ixtisaslaşmış sosial xidmət mərkəzinin xidmətlərindən yarım stasionar formada 3-11 yaşlı əlilliyi olan uşaqlar bəhrələnəcək. Mərkəzdə uşaqlar üçün fərdi və qrup şəklində sosial reabilitasiya xidmətləri təşkil edilir. Müvafiq təlimlərə valideynlər də cəlb olunacaq. 4 yaşı var balamızın və eşitmə məhdudiyyətlidir, əməliyyat olmuşdur, kokulyar implant əməliyyatı olmuşdur. Biz ilkin olaraq onun diaqnostikasını elədik, ilkin konsultasiya və biz baxırıq ki, onun qavraması hansı yaşlarda, hansı yaşda deməli, bacarıqlar hansı yaşda ilişib qalmışdır və bundan sonra bütün mütəxəssislər ilkin qiymətləndirmələrini dəyərləndirib, ümumi bir plan hazırlanır və bu plana əsasən başlayırıq uşaqla işləməyə. Bu kompleks gedir, mən psixoloq olaraq, loqoped, pedaqoq və aktiv terapiya bir yerdə işlənilir. Bizim hal-hazırda işlədiyimiz uşağın 3 yaşı var və diaqnozu serebral iflicdir və biz nitq olaraq da ilk başda olaraq diaqnozuna asılı olaraq ilk olaraq səslərdən, səslərin korreksiyasından, sonra isə sözlər, cümlə qurmaq bacarıqları, tərif olunmuş səslərin korreksiyasından başlayırıq və bu zaman əlbəttə ki, uşağın diaqnozu, onun yaş xüsusiyyətləri və fərdi xüsusiyyətləri nəzərə alınır və ilk olaraq ilkin qiymətləndirmədən sonra biz ilkin qiymətləndirmə edib, onun nəticələrinə əsasən uşaq inkişaf planı hazırlayırıq və orada bizim məqsədlərimiz olur ki, biz nələr sonda əldə etməliyik. Yeni mərkəzin ay ərzində 80 nəfər uşağa xidmət göstərməsi nəzərdə tutulub. Mərkəz uşaqlara keyfiyyətli reabilitasiya xidmətləri göstərilməsi üçün xüsusi avadanlıq və ləvazimatlarla təchiz edilib. Gülnar İlqarqızı, Emin Qəhrəmanzadə, Teleseher.